Əhalinin özünə məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında ölkə prezidentinin müvafiq sərəncamından irəli gələrək Daşkəsən rayonunda özünə məşğulluq proqramına 26 ailə cəlb edilib, onlardan 24-nə aktivlər paylanılıb. Bunlardan biri xidmət, biri arıçılıq, yerdə qalanı isə heyvandarlıq sahəsinə əhatə edir. Aktivlər layihəsi uğurlu sayılan işsiz və az təminatlı ailələrə əhatə edir. Bu il rayon məşğulluq mərkəzində iş axtaran kimi qeydiyyatda olan 700-ə yaxın sakinin özünə məşğulluq proqramı layihələrinə baxılması gözlənilir. 21 baş heyvan verdilər. Onu da saxlayıb artırıb, dolanacam, peynirini satacam. Südünü satacam, qusunu satacam. Əvvəllər biraz çətin idi, indən sonra sağ olsun, şərait yaratdı, dolanışıq yaxşı olar. İşsizliyimə görə, kasıbıma görə dolanmaq üçün, həyat qurmaq üçün, yaşayış eləmək üçün 3 baş iri buyumuz mal verdilər. Balasını artıracam, haradasa məqsədim odur, bir ondan 10 baş eləyəm.